Dərəduzları haqqında reportajımız olacaq. İlk olaraq qaynar xəttimizin nömrəsini sizə xatırlatmaq istəyirəm. 077-731-3252 WhatsApp nömrəmizdə işıqlandırılmasını istədiyiniz mövzuları yaza bilərsiniz, çəkib göstərək. Necə ki, bunu bir vətəndaş etdi. Telefon almaq istədi, 100 manatından oldu və bu haqda bizim qaynar xəttimizə şikayət etdi. Telefon almaq istəyirdi, ancaq Dərəduzun qurbanına çevrildi. Müşfiq qəsəbə sakini Leyla Hüseynova elan saytlarının birində bahalı telefonu ucuz qiymətə satan və özünü Yevlax sakini kimi təqdim edən Ramil İsmailov adlı şəxsin yerləşdirdiyi elanla qarşılaşıb və həmin telefonu alma qərarına gəlib. Bizim gəlir elan saytında baxdı ki, bəs telefonlar var. Baxdı ki, orada bir ucuz telefon gözünə sataşdı ki, 100 manata telefon var. Öz qurbanını inandırmaq üçün həmin şəxs Leyla Hüseynovaya illərdir bu işlə məşğul olduğunu və telefonları xarici ölkədən gətirdiyini deyib. Az müddətdə telefonla mesajlaşan alıcı və satıcı sayt üzərindən alqı-satqı etmək qərarına da gəliblər. Ancaq zərər çəkmiş telefona görə 100 manat pulu Yevlax poçtuna göndərsə də, ona vəd edilən vaxtda telefon gəlib çıxmayıb və gecə olsa aldadıldığını anlayıb. Gəlin də gedib poçtla kağız adresini yazıb WhatsApp-da göndərib ki, bu adresə göndər, bəs xanım, bəs pulumuzu telefonda göndərəcək. Xanım da gedib poçtla yazıb Yevlaxın adresi ilə 100 manatı göndərib, mənə gedib gözləmişik. Ay göndərəcək, bəs pul gedəndən sonra poçta, bəs əlaqə kəsildi, WhatsApp-la əlaqəmiz kəsildi. Hüquqşünas Asif Abdullayev deyir ki, qanunvericiliyi ilə vətəndaşlar internet üzərindən alış-veriş edərkən diqqətli olmalı və bu cür əməliyyatlara getdikləri halda isə alqı-satqının sübuta yetirilməsini təsdiq edən sənədləri, yəni qəbzləri əldə etməlidirlər. Bu cür hallar dərəduzluq kimi qiymətləndirilir. Burada telefonu satmağı vəd edən şəxs əgər imkansızlıq baxımından o telefonu verə bilməsəydi, hər hansı bir obyektiv səbəb baxımından o telefonu ona təqdim eləyə bilməsəydi, burada söhbət gedə bilərdi mülki münasibətlərdən, yəni alqı-satqı münasibətlərdən. Bu şəxs məqsədli şəkildə alıcını aldatmaq niyyəti ilə onun pulunu alıb, amma mal vermək əvəzində telefonu təqdim etmək niyyəti olmayıb əvvəlcədə. Bu isə inzibati xətalar məcəlləsində nəzərdə tutulmuş məsuliyyətə səbəb olur. Yəni, əgər söhbət 500 manata qədər ziyandan gedirsə, bu inzibati xətadır. İnzibati xətalar məcəlləsində bu əmələ görə 3 aya qədər inzibati həbs nəzərdə tutulur. Hüquqşünas onu da əlavə etdi ki, vətəndaşlar bu kimi dələduzların qurbanına çevrildikləri halda dərhal hüquq mühafizə orqanlarına müraciət etməlidirlər. Rəşad Vəkiloğlu, Samir Göylərli, Space.